İlan, siçan, qurbağa, kərtənkələ oradan çıxır, yazıq uşaq da qorxusundan neçəsin barmağını gəmirifdi gecələr. Mingəçevir şəhəri Təbriz 2/17 və Mikail Müşfiq 3 küçələrində yaşayan sakinlər artıq evlərində qalmağın riskli olduğunu deyirlər. 1949-cu ildə taxta konstruksiyalardan inşa edilən bina indi qəzalı vəziyyətdədir. Sakinlər deyir ki, külək əsərkən, hətta küçədən ağır tonajlı maşınlar keçən zaman belə bina sirkələnir. Bu azmış kimi evlərdə yaranan dəliklərdən gəmirici və sürünənlərin çıxması da sakinləri qorxuya salır. Qəzalı binadır, uçur, pusat. Valla yolla maşın gedir, bina sirkələnir. Evdə hərlənirəm, bu otaqda gəlin hərlənir, bu tərəfdə mən sirkələnirəm. Evimiz hər yer deşik, deşikdir. Allahın adı, parçı, gecə olanda biz yata bilmirik, parçın əlindən. Qapıları örtürsən, yağın günü də istidir. Açırsan, parç girir. Qevlağın Qanboy Quliyev 2B binasının sakinləri isə tavanlarının hər an düşəcəyindən qorxurlar. Sakinlər illərdir ki, vəziyyətin bu cür davam etdiyini deyir. Evə çıxanda deyirik şükür, sağ salamat çıxdıq. Dəfələrlə xahiş eləmişik, bəlkə də ola bilər 3 dənə jek dəyişibdir burada, amma heç biri buna gəlib əlac qılmayıbdır. Mingəçevir Şəhər Mənzil Təsərrüfatı və Abadlaşdırma İdarəsi binanın qəzalı vəziyyətdə olmasından məlumatlıdır. 2008-ci ildə Azərdövlət Tikinti Layihə İnstitutunun əməkdaşları binaya baxış keçirib və binanın qəzalı vəziyyətdə olması ilə bağlı akt tərtib edib. Məsələ ilə bağlı aidiyyatı qurumlara da xəbər verilib. 2015-ci ildə isə Şəhər İcra Hakimiyyətinin başçısı sakinlərin qəzalı binadan köçürülməsi üçün sərəncam da imzalayıb. Gəncə şosesində 40 ailə üçün 3800 kvadrat metr torpaq sahəsi ayrılıb. Vəsait ayrıldığı təqdirdə sakinlər üçün bina inşa olunacaq. Yevlax bir saylı mənzil istismar idarəsindən isə sakinlərin narahat edən problemlə bağlı müraciət olunmadığı bildirildi. Elnarə İbrahimova, Cahid Baxşəliyev, Mingəçevir, Yevlax.